Öncə Kürdəmir rayon polis şöbəsinin əməkdaşları 1-ci Qarabağ müharibəsi zamanı şəhid olmuş polis zabitinin məzarını ziyarət ediblər. Daha sonra Kürdəmir rayon icra hakimiyyətinin başçısı, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayon polis şöbəsinin şəxsi heyəti Heydər Əliyev adına xatirə parkına gələrək Ulu Öndərin abidəsi önünə gül dəstələri qoyublar. Peşə bayramı ərəfəsində Kürdəmir rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin yeni inzibati binasının açılışı da olub. İnşasına ötən ildən başlanan iki mərtəbəli inzibati binadakı müasir standartlara uyğun otaqlar, zəruri avadanlıqlar, invertar və kommunikasiya vasitələri ilə təchiz edilib. Növbətçi hissə və digər xidməti otaqlar polis əməkdaşlarının istifadəsinə verilib. Tədbir Kürdəmir rayon polis şöbəsində davam etdirilib. Çıxış edənlər Azərbaycan polisinin keçdiyi tarixi yola nəzər salıblar. Daha sonra xidməti dövründə fərqlənən zabitlər mükafatlandırılıb. Şahin Qurbanzadə, Elçin Baxşalızadə, Faiq Kərimov, Kürdəmir.